Kan ağlama könlüm. Bu karanlık gedəcəkdir. Bu getdi yenə başka karanlık gələcəkdir. Her gündüzün ardında durup kapkara zülmət. Getmiş karalar lap karalıb zilləşəcəkdir. Düşsün qadam o yaxşıya olsun pisə ibrət. Pis bollu gedibdir, hələ yaxşı gələcəkdir. Bir gün gələcək yaxşıların yaxşısı, əlbət. Ölməzsə Xədicə, bu nəticə görəcəkdir. Gər pislərin ardında gələn yaxşılar olsa, arzu nə deməkdir, ona zəhmət nə gərəkdir. Sən də gedəcəksən. Sən də gedəcəksən, sənə tə yaxşı tapılmaz. Kim getməsə dövrən onu da pis edəcəkdir. Hər meyvə ki çox yetişin ola, dişlənər əlbət. Hər meyvə ki çox yetkin ola dişlənən əlbət. Hər çox yetişən bağışı fələh dişləyəcəkdir. Yer bir anadır dişləri hər bir döşünən bağış. Yer bir anadır döşləri hər bir düşünən bağış. Ta körpədi dövrən tutacaqdır, əməcəkdir. Yersiz bu qəmin süfrəsini açma hər axşam. Bax, sən qəmi yox, bəlkə səni qəm yiyəcəkdir. Vüslət gecəsi sürmə olar yar gözündə. Gözlər qarasız olsa, gözəl bəs nə deməkdir? Gün qədri bilinməz əgər olmazsa qaranlıq. Gündüz dediyin, təkcə bir ulduz diləməkdir. Ulduzlara kim üz çevirib gün tələb etsə, gün gəlsə də bilsin, yenə də tez gedəcəkdir. Ağ günləri ağ zəryara göstərdi qaranlıq. Bu körpə fələk, kahı mələk, cahda kələkdir. Sevgili vətəndaşlar, səlam. Səlam deyirəm dünyanın başa başında yaşayan bütün soydaşlarıma, Azərbaycanlara, Azərbaycan uğrunda çalışan oğullara, qızlara, bizə düşüncə verən müəllimlərimizə, bizi boya başa yetirən mühriban ata-analarımıza və o qeyrətli qardaşlarımıza ki, vətən eşqi üçün, vətən yolunda, millətimizin yolunda zindanlar göşəsində çətinliklərə dözürlər ki, bir gün azadlıq müjdəsini bizə və millətimizə, vətənimizə verə bilsinlər. Günah Sevidən yayınlanan Ocaq proqramının bir ayrı hissəsindən bir dünya uşaq günündə qulluğunuzdayım. Kesən görüşümüzdə bir-birimizlə sözümüz, söhbətimiz uşaqlar haqqında oldu və belə qərara gəldi ki, başardığımız qədər uşaqlara dəyər göstərək, çünki onlar gələcək tariximizin, gələcək ölkəmizin təməl daşı və onu təşkil edən gözəl üzvlər və yaratıqlardırlar. Onun üçün biz bunu bilirik ki, balaca uşaqlar bugün balacadılar. Gələcəkdə böyük insanlar olacaqlar. Necə ki, bugün gördüyümüz böyük görünən insanlar bir zamanlar uşaq imişlər, həmin uşaqlar imişlər. Və insan böyüklüyünə daşıdığı təkcə
yük uşaqlığından daşıdığı boşluqlardır. Biz başardığımız qədər uşaqlarımızın ruhunda boşluğun olmamasına çalışacaq. Boşluğun olmaması onların, yani boşluqlarını bizim doldurmamız anlamına gəlməz. Uşaqlarımızı özgür bara gətirdiyimizdə onlar özləri öz boşluqlarını axtarıb doldurmağa çalışacaqlar. Hər insan arzu edər ki, uşaq olaydı, çaxşı. Bu uşaqlıqda nə var ki, insan uşaq olduğu zaman böyüməyə arzu edir. Yəni, bir çox uşaqlar, bəlkə də demək olar hamısı, tez böyüsünlər deyə bir arzuda bulunanlar hər daim, keşke mən tez böyüsəm, tez atam kimi olsam, tez anam kimi olsam, tez böyük-böyük işlər görsəm və böyüyəndən də sonra deyir, keşke böyüməsəydim. İnsan hər daim keçmişin həsrətində, gələcəyin arzusunda gözəl həyatını heçinə puçuna verir gedir. Bir halda ki, insan əgər həyatında yaşadığı elə bu anı dəyərləndirsə, həm keçmişi gözəl ola bilər, həm gələcək. Keçmiş necə bu an əgər yaxşı keçərsə, bugün yəqin ki, bir gün dünənə çevriləcəkdir və o dünəndən biz gözəlliklə yad eləyəcək. Bazı qardaşlarımızdan gözəl-gözəl mövzular yazıblar, göndəriblər bizim üçün və təşəkkür edirəm onlar ki, yazıb göndəriblər. Amma bu gün uşaq günü, dünya uşaq günü münasibəti ilə qutlamaq istədiyimiz bir gün olduğu üçün bu günə münasib deyil. Onun üçün mən ürəyim istər ki, bacı qardaşlarımızın bizə göndərdiklərindən gələcək görüntülər, gələcək verilişlərimizdə, proqramlarımızda yayınlayaq və onlar ki, gözləyirlər bu gün proqramımıza onların yazılarını oxuyaq ya onların verdiyi önərlərin haqqında danışaq. Üzrümüzü qəbul eləsinlər, gələn verilişlərimizdə mütləq onların haqqında danışacaq. Siz də uşaqlığınızdan yazın. Yazın, nə qədər sevirsiniz ki, uşaq olasınız, nə qədər sevirsiniz ki, uşaqlığınıza qayıdasınız. Uşaqlıq çox gözəl bir şeydir. Çünki insan uşaq olduğunda cəsarəti çoxdur. İnsan uşaq olduğunda cəhaləti çoxdur. Və bu cəhalət bəzən bizim bir çox dəyərli dostumuzun dediyi kimi, Nəbi Soytürk qardaşımızın dediyi kimi, bəzən insanın cəhaləti insanı qoruyan güclərin birisidir. Yəni, insan cahil olduğu zaman bəzi mövzularda dərd çəkmir, daha qəm çəkmir. Bəzən, məsələn, fərz edək, bir yerdəsən, ora patlayacaq, öləsən, başqa çarəndə yoxdur, qaça bilməzsən. Əgər bilməsən ki, orada bomba var, sən orada gözəl-gözəl yaşayacaqsan, öləndə də gülüş dodağında elə o anda patlayıb öləcəksən. Yox, əgər bilsən ki, birazdan sonra bir bomba patlayacaq və sənin əlindən heç bir şey gəlməyəcək, axirə kimi çabalayacaqsan və o anı yaşaya bilməyəcəksən. Onun üçün uşaqlarımızın ruhunda olan o xəbərsizlik bəzən də gözəldir. Mütləq uşaqlarımızı hər şeydən xəbərdar eləməyə çalışmayaq. Mən bəzi böyüklər görmüşəm ki, gün xəbərlərini uşaqlar oxuyurlar, uşaqlara dünyanın nə qədər çirkin olduğunu, nə qədər qorxunc olduğunu anlatmağa çalışırlar və uşaqlar qəbul eləyə bilməzlər, çünki onların ruhu çox təmiz, çox gözəldir və onlar bu çirkinlikləri mütləq dərk eləyə bilməzlər və onları indidən elə xəstələndirmiş ola bilərik biz. Onun üçün gəlin uşaqlarımıza çirkin şeyləri, həyatda olan hətta gərçəklərin çirkinlərini göstərməyək, onun yerinə gülləri, gözəllikləri, dostluqları. Çünki dünyada bir çox-çox gözəlliklər var həyatın içində. Və çirkinlik təbii ki, gözəlliklərdən, yəni, azdır. Mən buna inanırım. Bir düşündüm də bəlkə çoxdur. Gördüm, yox. Dünyada tanıdığımız gözəlliklər tanımadığımız və tanıdığımız çirkinliklərdən
azdır. Yəni, gözəlliklər çoxdur. Çirkinliklər azdır. O əsasda, çox gözəlliyə dəvət edirəm. Bir gözəlliyə baxasız bir gözəllik. Balalarımızın üzlərini görün. Birazdan sonra yenə qayıdıram qulluğumuza. Gözəl bir dünya uşaq gününün haqqında paylaşmağına. Buyurun. Yenə uşaq olaydım. Yenə uşaq olaydım. Yenə o yaş yaşımda həyatın bucağında dam suvağından qalan torpaqla oynayaydım. Ağzımda su daşıyıb palçıq hasarlarında bir şəhər yaradaydım. Bir neçə xırda adam. Bacardığım boyunda bir ev, otaq, bir cəddam. Yaratdığım şəhərin xırda adamlarının taleyini yazaydım. Hamısı gülər üzlü. Hamısı varlıkarlı. Hamısı doğru düzgün. Taleyi xoşbaxtı ax. Şəhər daimən bahar, evlər hamısı böyük, böyüklər hamısı sağ. Adamların ürəyi pambıq kimi yumuşaq. Hər yer başa baş həyat, hər yer başa baş uşaq. Hamı eyni ağ varaq, daşlar belə yumuşaq. Yenə uşaq olaydım. Tanrı özüm olaydım. Yazaydım öz yaşımda. Özüm sevən nağılı. Qəm kədərsiz bir kitab.
ne bir günah, ne sevap. O kitabın içinde dertler yasa olaydı. Heç bir keder, heç azab, insanları inciden bir şey bulunmayaydı. İsteyim alaydım, yine uşağ olaydım. Hey oynayıp güləydim, balacak kerdimizden bir kızıl güldürəydim. Palçıq şəhərindəki ağca mələh daşıma gül hədiyə verəydim. Uşaq ürəyimdəki balaca dərdlərimi qulağına deyəydim. Ay gözəl daşım mənim, bəs nə zaman artacaq bu həyatın ölçüsü, evimizin otağı, anamın dil damağı? Ya ne zaman olacak bir cilt onun sırgası, güzel bir boyun bağı? Ben ne etsem tez yanar evimizin çırağı, atamın güler yüzü ağa döner varağı. Güzel sırdaşım benim, güzel sırdaşım benim, meleh yoldaşım benim. Gel de bir iş gör ki tez çoxalsın benim yaşım. Atamın dostu oğlum, oğlum güclü köməyi, oğlum evin dayağı, evimizin dirəyi, evimizin çırağı. Gəliri mən gətirim, evi mən dolandırım, bütün dərdi bitirim, anamı arzusuna həmən sabah yetirim. Hər zamanki diləyim, her zamanki sözlerim, ben her neyi görerdim, atam anam bacımdan her neyi eşiderdim, ağlımdan keçirerdim, balaca yüreğimde onu bir dert ederdim, az qala patlayardım. Yine uşaq olaydım. Ağlımdan keçenleri dilime getirirdim. Balaca ağca daşa, her qohum, her qonşudan, balaca ağca daşa, her qohum, her qonşudan, anamın gizlətdiyi sırrımızı deyərdim. Sonra qulaq yatırdım ağca daşın ağzına, ağ daşın dodağına, ümidim pıçıldayan sevdiğim cevapları mələkdən eşidəydim. Əllərimə baxaydım, həyəcana dalaydım, ürəkdən sevinəydim, bulut kimi dolaydım, şimşək kimi şaxaydım, yenə uşaq olaydım. Xəyalıma dalarkən barmağımla şəhərin ürəyini deşəydim, yağışa dönüşəydim, şəhərin qucağına göz yaşımı tökəydim, sonra dərdiyim gülü o şəhərdə əkəydim. Yavaş bir ah çəkəydim. Hey boşalıb dolaydım, hey içimi çalaydım, yenə uşaq olaydım. Arzular dənizində oynayıp boğulaydım, gərib-gərib bağırtı çıxaydı boğazımdan, fikrimin sözlükləri uçaydılar ağzımdan. Quş təkin qanadlanıb, hərəsi bir tərəfə, hərəsi bir duvara, hərəsi bir qonşunun qonaydılar damına. Birisi küçəmizin azad uşaqlarına, biri də qarqa kimi anamın qulağına. Yenə həyət qapısı qəzəblə açılaydı, birdən haray qopaydı. Anam da hirsli-hirsli vay deyib bağıraydı, adımı çağıraydı. Nə iş görürsən yenə? Niyə yenə dünyamı vurubsan bir-birinə? O zaman dünyaların savaşı başlayanda diksindim mən bir anda. Xəyal camım qırıldı. Yaratdığım şəhərin binövrəsi söküldü,
divarları töküldü. Adamlar qorxdu qaçdı, bütün şəhər dağıldı, ağca daşım ortada düşüb yerə yıxıldı. Əllərin məni açmış mələyim bağırırdı, daş məni çağırırdı, gözlərimə baxaraq ulduzu üzüldü əllərimdən. Gözlərimə baxaraq üzüldü əllərimdən sevdicəyimin əli, gözəl xəyallarımdan. Sevdiğim oyunumdan anam beni kopardı. İlk defa sel saramı benimle alıp apardı, çekip elimi üzdü. İlk defa gözlerimin geherli yaşı süzdü. Ben anamın gülmeyin ağdaşımdan dilerken o beni ağladırdı. Sevdiğim şehrimden, sevdiğim meleğimden beni uzağladırdı. Uşarlığım huyuxmuş, ürəyim çox darıxmış, başım içində ağlım, beynim belə karıxmış. Gözün bir qırpımında sevdiğim o şəhərin heç bir izi qalmamış. Anam əlimdən yudu xəyalımın izini, paltarımı çıxartdı, şəhərimi süpürüb zibil qabına atdı. Bütün dünyam yıxıldı, bütün dünyam dağıldı. Qadınlıq dünyasından ona təkcə pay qalan öz sərgəsinə çatdı. Sonra məni unutdu, sonra da hirsi yatdı. Yenə uşaq olaydım. Amma kəşkə bu dəfə mən gündüz olaydım. O yumuşaq yaşımda uşaq tək oynayaydım. Kül təkin, çiçək təkin, açmadan solmayaydım. Qora-qora quruyub, tez meviz olmayaydım. Bu günümdə oturub yaşadığım həyatı böylə tanımayaydım. Ömürü bir oyunxana, özümü bir oyuncaq, həyatımı bir oyun sanıb oynamayaydım. Yoldan ötən hər kəs axtardığım mələyin yerinə qoymayaydım. Soyuq sərt əllərində uşaq ürəyimlə mənə oyuncaq olmayaydım. Böylə yubanmayaydım. Böylə yubanmayaydım. Yenə uşaq olaydım. Qoy öz bütün uşaqlar, uşaq dünyalarını uşaqçən oynasınlar. Yarın böyük olanda, el böyük axtaranda uşaq tək olmasınlar. Yetdisində oynamaz, yetmişində oynayar. Bəli, sevgili vətəndaşlarımız, gözəl bacı qardaşlarımız, söz uşaq yani hakkında olanda insan önce özünü düşünmeye çalışır. Biz bakırıq görürük ki insanlar ne kadar yaşları da artsa uşaqlarından hatırladıkları her hansı bir acıya baktıklarında o acı bu günə kimi onların hayatında iz salıb ve onları bir yere sürdürüb. Her acı insanı pisliğe çekmez. Bazı acılar var insanı böyütür. Bəzi acılar var, insanı daha şirinliyə doğru çəkər. Amma bunlar önəmli deyil. Önəmli olan odur ki, biz başardığımız qədər bizim əsrimizdə, bizim dönəmimizdə yaşayan uşaqlar bizim tərəfimizdən yəni hücuma məruz qalmasınlar, zülmə sistemə məruz qalmasınlar. Ən azından onları qorumağa çalışaq, başardığımız qədər onlara hörmət göstərək ki, gələcək dünya və gələcək ölkəmiz, vətənimiz gözəl insanların əlində olsun, xəstə insanların əlində olmasın. Xəstəlik deyəndə ölkəmizin hər yerində dolandığımız zamanda bir tane idarəyə getdiyimizdə gözümüzlə görürük ki, bir idarənin başında duran birisi ruh xəstəsidir. Türkiyəlilər onu deyirlər ki, psikopatdır. Xəstədir yani. Çünki uşaqlığından özü ilə daşıdığı boşluqları bu gün gətirib öz məqamına, mənsəbinə və o mənsəbində insanlardan sanki intiqam almağa çalışır və boşluqlarını eləsi doldurur.
Bəzi insanlarda yanlışları bu olur ki, ideoloji sahibləri olduqlarında o ideolojini xürək kimin uşaqlara yedizdirirlər, amma o yeməyin dadı nə qədər nəzərə xoş gəlsə də zamanı keçibdir. İdeolojinin, yəni 10 sənə, 10 sənə zamanları dəyişilir. Sanki uşağımıza bir süt alırıq, veririk ki, ya bir konserv alırıq, veririk ki, tarixi keçibdir, inqiza tarixi keçibdir. Əgər biz uşaqlarımıza köhnə ideolojilarımızı yemək kimi versək, yedizdirsək uşaqlarımızı, o zaman onlara məsmumiyyət qazandırmış olacaq. Ruhları, ağılları məsmum olacaqdır. Çünki zamanı keçmiş bir düşüncənin, ideolojinin dəyəri o qədərdir ki, bir yeməyin zamanı keçibdir. Əgər bir yemək zamanı keçəndə insan yiyə bilərsə, təbii ki, onda eləyə bilər ki, istifadə eləsin. Hər halda, azadlığı tanımaq, insanı tanımaqdır. Uşaqlara hörmət qayıl olmaq, uşaqların ayağına durmaq deyil. Uşaqların qabağında xəbərdar durmaq deyil. Uşaqların hər dediyini eləmək və birini iki eləməmək deyil. Uşaqlara hörmət qayıl olmaq, onları dünyaları ilə baş-başa buraxmaqdır. Onların dünyalarına daş atmamaqdır. Onların dünyalarına dəxalət eləməməkdir. Və bəzən uşaqların bizdən istədikləri yardımlarına qaçmaqdır. Uşaqlara pis şeyləri göstərməməkdir. Pis örnək verməməkdir. Bir çox gözəl, dəyərli insan bir söz deyir. Deyir, uşaqlarınızı tərbiyə eləməyə qalxmayın mütləq. Çünki uşaqlarınız nəhayətdə siz olacaqdır. Demək, insan uşağını tərbiyə eləmək istərsə, özünü tərbiyə eləməlidir. Özünü dəyişməlidir, özünü yaxşılandırmalıdır ki, uşaq böyünə baxıb ondan etkilənəcək və təsir götürəcək. Bir neçə il öncə Təbrizdə, Abresanda biz eşimlə birlikdə gəlirdik. Bir şey çox bizim diqqətimizi çəkdi. Bir qardaşı gördük ki, bir qızı indi məlul idi. İndi sınmışdı, nə olmuşdu. Hər halda əlində çəliyi var idi, ondan yeri idi və axsiya-axsiya gedirdi. Onun yanında oğlu çox sağlam bir uşaq idi, çox göyçək, amma o da axsiya-axsiya geriyirdi. Çünki o, atası kimi olmaq istəyirdi. Və bütün uşaqlar elədi. Qızlar analarını, xalalarını, böyüklərini yazılarlar, oğlanlarsa daylarını, atalarını, əmilərini və böyüklərini, belə-belə. Onun üçün, baxaq, əgər bizdə bir pis adət varsa, bir uşaq bizi yansılasa, yazıq olacaqsa, o pisliyimizi qırağa ataq ki, bizi yansılayan adamın evi yıxılmasın. Məsələn, bir adam ki, xətərli işlər görür, bir uşaq onu yansılasa, təbii ki, uşağın canı əlindən gedə bilər. Onun üçün, ruhən də, yəni, əgər biz rəftarımızda da, şəxsiyyətimizdə də qorxulu bir şeylər varsa, bilmirəm, ürəyimiz dardırsa, dostlarda, məsələn, bilirəm, dostluqlarda möhkəm bir insan deyilsə, möhribanlığımız azdırsa, kinəli insanıqsa, bilmirəm, başqa-başqa qaranlıqlar içimizə çöküpsə, tez özümüzə əl-ayaq eləyək, bir əl dolandıraq ki, bir uşaq hər halda bizim uşağımız olsa, bizi yansılamağa çalışacaq və o zaman o uşaq zələr görə bilər. Buyurun, bir gözəl musiqə qulasın. Ruhunuz cincəsin. Ozan Höçət qardaşımızdan, ondan sonra yenə qulluğunuza qaydasam. Buyur. Thank you.
Kimse bilmez Tanrı'dan yaşı. Duman almış Altayların başın. Uçurmuştu baştan devlet kuşu, setvetin sevilmiş zaman, hey zaman, hey koca Türk'ün düştü dergaman, hey setvetin sevilmiş zaman, hey zaman, hey koca Türk'ün düştü dergaman. Kırım sürünmüş benim badam gözlerim sürünmüş, sürünmüş kohum koşum bütün varım sürünmüş, sürünmüş. Bilinir mi Siberya'da inan, hey koca Türk'ün düştüğü dert yaman, hey yaman, hey yaman, hey yaman. Azerbaycan, can, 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 can. Azerbaycan dert içinde boğulmuş, sevenler diyar diyar kovulmuş. Ağlaşar ağla yurdum dalmış, ağlaşar ağla yurdum dalmış. Harda kopuz, harda kırık, çaman hey, çaman hey. Harda beş veten, harda turan. Yaşar adlı hündür boylu bir ağacım, yaşıl cütlü bir çöçem ben. Meşalıklar talanıbdır, bu hendeberde teçem ben. Ölen meşanın cütünden kalıp bir çötü olmuşam, çoklu bahare dolmuşam. Biri derir, biri kesir, biri kırır yollarımı, sanır kesti yollarımı. Bilmir kesilmez yolum, geçse yer kıçın kolum, fikrim ile seyrederim, ölmeyince yol gederim. Cahdan da öz şehrimden, biri yeğir bəhrimden, şirinlikten suyu süzür, ağzım büzür. Demir yaşa, mən kül başa, düğün de bir salır kaşa. Biri bıçakla sinemi sökür, mən de şakil çekir. Biri sevir bəhərimi, dəri rəkir. Biri dayanır, sövkənir, hey ah çekir. Biri sevgisiyle gəlir, bir-biri de xosanlaşır, hey öpüşür, qucaqlaşır. Sonra yavaş uzaklaşır.
biri çölcemde yatırı, gemin başından atırı, bir ah çeçir, yumur gözün şirin yuxuya batırı. Biri mənə nişan koyur, bir insana yol gösterir, adres verir. Filan yerde bir ağac var, onun behman tayındadır. Biri de dünyadan doyur, ipin rəngin qara boyur, gəlir məndən özün asır. Onda məni qəhər basır, ağırlıqdan qolum sınır, düşür yerə, məni qınır. Mən görürəm bu varlığı, fikirlərdəki darlığı, ürəklərdəki qarlığı. Harda yadına düşürəm, güneydə olsa üşürəm, büzüşürəm. Birdən düşür tez yadıma, güvənirəm mən adıma. Sevinirəm ki, qollarım güclüdürlər. Olur da gahdan neçə baş yaşları yaş, gözəl uşaq fikirləri çox yumuşaq, bağlayırlar budağıma yaşıl ipiyle bir küfü, gülə gülə oynayırlar, oynamaqdan doymayırlar. Hərdən biri yıxılanda, inciyəndə sıxılanda, qıçımdan yapışıb durur, gülür, küfü tazdan qurur. Gözəl yeri buradır ki, quşlar qonur bu dağıma, söyləşirlər uca səsə, uşaqlar gəlir həvəsə. Olur da cahdan da biri diri-diri öyrənir quşların sözün, açır gözün, bir düşünür tanır özün. Mən bilirəm ki, bir zaman ömür əyər versə aman, yaxşı gələr, gedər yaman. Onda gözəl uşaqların qanadları güclənəcək, uçmağı da öyrənəcək, hələ mənə can gələcək. Cənə başdan mən yaşaram, bəhərdən aşıb daşaram, şirin sula ucalaşıb cənnətin bağın qoşaram. Onda cənə biri gələr, budağımdan meyvə dərər, biri baxar şəkil çəkər, biri dərib yerə tökər, biri qırar qollarımı, sanar kəsçi yollarımı. Bilməz kəsilməz ki yolum, geçsə əgər qıçım qolum, fikrim ilə seyr edərəm, ölməyincə yol gedərəm. Neçə zamandan sonrası, o uşaqlardan birisi ya hamısı mənim kəsik kötüyümün girdə-girdə xətlərini sayarkən ömrümü bilər, fikirləşər, gözün silər. Vətənimin yaş çiçəklərinə sunduğum şeirim payım olsun. Sağ olun. Bəli, Dünya Uşaq günü dediğimizdə iki gün ağlımıza gəlir. Bir, Ordubehişt ayının əvvəllərindəki o Dünya Uşaq günü. Bir də Mehr ayının yani birinci günü bizim üçün elədir. Çünki bizim uşaqlarımıza ən çox böyük yani ağırlıq və qalanılan yük Mehr ayının əvvəlində qalanılır maalesef və dərdimizin bir çox oradan başlayır. Amma əgər insan deyir ki, yəni bir pis yerdə doğulsa, pis şəraitdə yaşasa, yəni doğulsa, o insanın öz əlində deyil, yəni onun təqsiri deyil, amma pis şəraitdə aradan geçsə, demək onun özününküdür ki, o çalışmayıb o pis şəraitdən özünü qurtarsın. Biz bugün bunu düşünürük. Özümüz üçün iradəmiz, özümüz üçün əncizəmiz,
yetmirse eğer, uşaqlarımız üçün yeterlidir. Bir məzlum insan, heç gücü olmayan və qorxaq bir insan, bir xəlvət küçədə, bir qorxulu yerdə tutsan, bağrı çatlaya bilər. Amma əgər o bir ana olsa ya ata olsa, onun uşağını yükürsən üstünə və uşağına həmlə eləmək istəsən, onda həmən o qorxaq, qorxmuş və zəif dediyimiz insan çox güclü bir yaratığa dönüşə bilər. Çünki insanlar balalarını hep koruyarlar, onları severler, onları özleri kimi düşünürler, özlerinden daha çok önem verip onlara daha çok değer verirler. Ama değer vermek nedir? İnsan işte onu öğrenmelidir. Değeri nece verirler? İnsan bir şeye değer vermek istediğinde özü için değil, o şeyin və o kəsin, o fərdin, o hər nədir, onun özü üçün dəyər verməlidir. Birinə desən ki, sən çox gözəlsən və çox xoşbaxsan ki, mənim dostumsan, ona sən dəyər verməyibsən. Onu özünə görə, sən yaraşıqlısan, sən göyçəksən, sən dəyərlisən, sən bilən insansan və belə-belə şeylər. Bir insana dəyər vermək onun özünə dəyər verməkdir və uşaqlarımıza dəyər vermək onların uşaqlıqlarına dəyər verməkdir, uşaq dünyalarına və onları anlamaqdır. Bizim boyumuz ucalır, biz hər şeyə uca yerdən baxırıq, ayağımızın altını görmürük bəzən. Uşaqlarsa bizim görmədiyimiz yerləri görürlər və onların gördüğü yerlerde biz görə bilmirik. Onun için dünyalarımız ayrılır birbirine. Biz uşağımızdan danışanda üstten danışır ona. Ve uşaq attan bakır bize. Ve her daim bu şerait ta var. O uşaq bizi sevmemeye doğru gedir. Bizi keçmeye doğru gedir. Böyüb bizi qırağa vurmaq diləyinlə böyür. Ve demek ki, gelecek nesil bugünkü nesilden uzaqlaşır. Ama uşaqlar, eğer bizim tarafımızdan saygıyla, dostluğla, yani yad olarsa uşaqlarla beləsi yanaşarsak, eğer biz uşağımızla dost olmuş olacaq ve o zaman gelecek nesilden bu nesili barıştırmış olacaq. Bir günle bahar olmaz deyirlər, ama mütləq və mütləq bilirəm ki, bir çoxumuz bu işi istəyəcək görə, çünki artıq bizim millətimiz çağdaş düşüncələrə sahib olan bir millətdir və günü-gündən artıq güncəllənir, günü-gündən artıq gözəl-gözəl bilgilərə sahib olur, duyğulara sahib olur və beləcə hamı istəyir ki, uşağı ən gözəl şeyləri öyrənsin, ən yaxşı durumda yaşasın. O kəslər də ki, istəyirlər uşaqları bahalı-bahalı işlər görsünlər ki, başları uca olsun ata-analarının, göstərəndə desinlər, mənim oğlum filan kursdadır, ya bilmirəm, mənim oğlum filan işi görür, ya filan qeyri-intifaya qoymuşam. Onlar bilsinlər ki, onlar balalarından ayrılırlar və günü-gündən artıq şöhrətlərinə və qazanacaq medallarına yaxınlaşırlar. Onlar ancaq dünyadan alacaqları pay, medalları, təqdirnamələri, afərin, sədafərinlər olacaqdır. Onun üçün uşaqlarımızı təqdirnamiyə, nümriyə, irmiyə, medala qurban etməyəcəyik. Uşaqlarımızı uşaq olduqları üçün, vətənimizin gələcəyi olduğu üçün və gələcəkdə böyük insan olacaqları üçün inanıb onlara böyüklər kimi hörmət qayıl olacaq. Buyurun, başqa bir gözəl görüntüyə baxın, gözəl bir səhniyə şahid olun, ləzzət aparın, birazdan sonra yenə qayıdıram qulluğunuza.
Bu gözel görüntülere biz şahit olabilmezdik, əgər gözel insanlar zähmət çəkməsəydilər. Belə görüntüləri gördüyümüzdə sanki həyatın bir parçasının dirçəlişinə şahid oluruq. İnsanlar özlərinin dirçəlişlərini uşaqlarında görürlər. Birdən bir ata-ana kasıblığa məhkum olduqlarında sevirlər ki, balaları dərs oxusun, balaları böyük işlər görsün, dəyərli insan olsun və ictimada onların yaşadığı məhrumiyyətə yəni yetişməsin. Bütün insanlar içlərində əzilən və toz altında qalan yetənəklərlə hər daim üzülərlər. Hər kimi dindirsəz indi o deyər ki, rast gəldiqca da deyir, mən də bir zaman elə gözəl saz salardım, ya bətər sevərdim saz salam, ya mənim çox gözəl səsim var idi də, amma olmadı mən oxuyam. Ya biri deyər ki, mən yaxşı sporcu ola bilərdim, vərzişər ola bilərdim. Biri deyə bilər ki, mən yaxşı dərs oxuyurdum, atam yetirə bilmədi. Biri deyər ki, mən filan işi görə bilərdim, dalımda duran olmadı və. Demək, insanlar içlərində əzilib itən yetənəklərinin həməşə qüssəsini yaşayırlar. Bir ata-ana da içərlərində özlərinin yetənəklərinin aradan getməsini gördüyündə, nə ki, deyə mən musiqi, məsələn, çalmağı öyrənmək istərdim, ya məsələn, istərdim döhtür olam, olanmadım, uşağım gərək döhtür olsun, belə olması doğru deyil, amma məna baxımından belədir. Mən yetənəyimə, yəni sahib çıxa bilmədim, zamanım olmadı, mənə imkanlar olmadı, dəstəyim olmadı və o şansım olmadı ki, filan yetənəyimin yolunda çalışam. Amma mən kömək eləyəcəm, mənim balamın yetənəyi hər nədə olsa, o yetənəyinin yolunda ilərləsin, qabağa geçsin, nə olur olsun. İnsan gəlməyib dünyada pul qazanmağa. İnsan bu dünyada çərxan açmağa gəlməyib. İnsan bu dünyada sərmayədar olmağa gəlməyib. İnsan gəlib bu həyatda yaşasın. Kimi çərxan açar yaşar, kimi sərmayədar olar yaşar, kimi rəssam olar yaşar, kimi şair olar, kimi bir sporcu olar və kimi yaşadar. Fərq eləmir. İnsanlar hərəsi bir cür yaşamaq istər.
ve her insanın isteği onun içinden kalkan yetenekliklerine bağlı olan bir şeydir. Balalarımızın geleceğini dostlarına benzemek için, dostlarına benzetmek için heç eləməyəcək biz. Məsələn, baxırıq, görür ki, bizim balamız fikrin verib, bilmirəm, bir spora, yəni nəqqaşı çəkir, məsələn, rəssamdır, rəssamlıq eləyir, rəsim çəkir. Amma bunun dostu bətər riyaziyyat oxuyur, hər daim caizə alır, bilmirəm, deyirlər, gələcəkdə filan olacaq, döyüdür olacaq, bilmirəm, filan olacaq. Siz tez belə fikirləşməyin ki, sizin uşağınız ondan dalı bir uşaqdır və məcbursuz uşağınızı o uşağa bənzədəsiz və onun getdiyi yola aparasız. Hər insanın özünün bir yerişi var və hər kimin yerişini yansılamaq istəsə, öz yerişindən də qalar və heç kimin yerişi heç kimə yaraşmaz. Bəli, bəs demək, uşaqları sevməkdən önəmli olan uşaqlarımıza hörmət qayıl olmaqdır. Görüşümüzün son dəqiqələrində mən buradan vətənimizdə yaşayan bütün müəllimlərimizə gözəl uşaqların yolunda çalışan bütün insanlara can sağlığı diləyirəm. Tanıdığım, tanımadığım hər kimsə hamısına uğur və başarılar arzu edirəm. Bütün mələk balalarımıza qurban olaram buradan və istərəm ki, sizə belə deyəm ki, vətənimizin gələcəyi olan böyük insanları bu gündən tanıyaq və bu gündən onlara gələcəkdəki həqq edəcəkləri kimi hörmətlə yanaşaq. Sağ qalın, səlamat yaşayın. Həməşə Azərbaycanla qalın. Azərbaycanlı qalın. Siz yaşayın, yaşasın. Ulu Azərbaycanımız yaşasın. Azərbaycan.